Elvin, teşekkür ederiz size bu musiqiyə görə də, mahnıya görə. Mən sizə teşekkür edirəm, yəni bu şəraiti qurduğunuz üçün. Buyur. Şəkiyə gəlməyinizin az öncə biz qeyd elədik ki, bir səbəbi var. İstərdik bu barədə geniş danışaq. Demək olar ki, 3 aydır mən Şəkiyə gəlirəm, yəni uzun müddət qalıram. Çünki amma heç kim bilmir nəyə görə. Yox, heç kim bilmirdi. Elə çox da üzr istəyirəm, çox açıqlama da verməyə də. Azmaz prosta yəni məlumat verim ki, belə-belə bir mahnı, xüsusi mahnı olacaq. Dövlət səviyyəsində olan bir mahnı olacaq. Nə haqqındadır mahnı? Mahnı Şəki haqqındadır. Şəki gözəl. Sözləri Nəzmiyə Yusubova aiddir, musiqisi isə Xatirə Orucovaya aiddir. Gözəl bir mahnı olacaq. Mahnı hal-hazırda anjimanına da az qalıb. Qısa müddətdə qutaracaq. Sırf mən məşqələ gəlmişəm, məşq eləməyə gəlmişəm. Çünki o mahnı xüsusi və dövlət səviyyəsində olduğuna görə o mahnı üzərində çox işlər olacaq. Yəni, o mahnı mənim üçün, necə deyim, mahnılarımın içində yəni, ən yadda qalan və ən də, necə deyim, mənim üçün, yəni, məsuliyyətli bir mahnı olacaq. Çox güzel, uğur arzu duyuruq. O mahnı hələ ki hazır deyil, yoxsa ifa olunmuyub hələ? Yox, ifa olunmuyub. Mən ona görə də məşqlərinə gəlmişəm. Aranjimandadır, qısa müddətdən sonra bitəcək və inşallah, yaxın bir zamanlarda mahnı ilə... Mahnının klipi də elə deyəsən, Şəkidə olacaq. Klipi də olacaq, Şəkidə olacaq əlbəttə. Mahnı Şəkiyə aid bir mahnıdır. Ona görə də klipi də Şəkidə olacaq. Yüksək bir səviyyədə. İnşallah. Onda, bax, musiqi Şəki haqqındadırsa, yəqin ki, klip Şəkidə çəkiləcəksə, təqdimat da bizdə olar da. Əlbəttə, o 100% elə olacaq. Çünki hər şey mahnı Şəkiyə aid. Klip əlbəttə Şəkidə çəkiləcək və əlbəttə ki, təqdimat da elə Şəkidən başlayacaq. Çox gözəl, uğurlar arzulayırıq. İnşallah araya ərsiyə gəlsin, sonra biz də tamaşaçılara təqdim eləyək. İnanıram ki, uğurlu layihə olacaq. İnşallah, amma bir dənə burası var ki, yəni, mən heç bir zaman gördüyüm işi qabaqsından demirəm, həqiqətən. Çox adama düşmür. Çox insanlarda, çox dostlarda, tanışlarda mən bunu görmüşəm, heç kimə düşmür. Mən olub ki, 99% mənim işim həll olunubsa, qabaqsızın demişəm, alınmayıb. O sözsüz el adam var ki, hələ heç planda yoxdur, 2-3 il qabaqdan başlayır ki, filan layihə olacaq, filan mahnını efirə verəcəm, sonra da alınmır. Amma əmin olandan sonra, haradasa bir 90% əgər əminsənsə işə, onda demək lazımdır ki, tamaşaçılar bilsin ki, hansı yeniliklər var, amma yenə də düşər-düşməzi var deyə çox adam çəkinir. Yox, hal-hazırda 90%, demək olar 99% hər şeyə qaydasındadır. Ona görə çox açıqlama verə bilmirəm ki, bilirəm ki, düşməyəcək. Həm də istəyirəm mahnı tam hazır olsun, ürəklə gəlim, həm oxuyum, həm də ki, təqdim eləyək, təqdimatını Şəki kanalında eləyək, inşallah. Bəs nəyə görə sırf Şəki ilə bağlı mahnı oxumağa qərar verdin? Yəni, o qədər bölgələriniz var, düzdür, yəni, hamısı gözəldir, dilbər güşələr çoxdur, Azərbaycan hər yeri gözəldir. Amma nəyə görə məhz Şəki haqqında mahnı? Valla, Şəki həqiqətən ki, mənim üçün doğma bir bölgə olur. Valla, qısaca deyim də, qismət. Mən nə deyə bilərəm, qismət. Gəlib elə oldu ki, yəni mənə qismət oldu. Repertuarda başqa bölgələr haqqında, harası haqqında mahnı var, yoxsa yoxdur? Hələ ki, yox, yəni iç Şəki olacaq, Allahın köməkliyinə. Düşərli olsun. İnşallah, yox, düşərli olacaq, çünki mənim hər Şəkiyə qədəm qoyduğumda, mənim sənim şey uğurlu olub. Gəlib çatmışam Şəkiyə, zəng almışam ki, xeyir bir iş var. Avradın qayıtmışam da. Yəni, Şəki mənim üçün həqiqətən doğma olub. Həm Şəkinin özü, həm Şəki kanalı heç mənim üçün doğma olub. Yəni, mən bura gələndə heç vaxtı, nə yoruluram, nə bir şey. Çox, necə deyim, yəni, rahat, sərbəst, yəni, gəlirəm, çıxıram efirə, yəni, öz olub qonşu efirlərdə həmişə çox sıxılmışam. Yəni, burada bilirəm ki, münasibət var, yəni, insanlarla ünsiyyət qururlar, dostluq, yəni, adama xoş olur, həqiqətən xoş olur. Ona görə mənim üçün həqiqətən doğma olur. Çox gözəl. İnşallah yenə də tez-tez görəcəyi növbəti yeni layihələr də olsun, uğurlu layihələr olsun ki, biz də dəvət eləyək. Başqa yeni, yəni Şəki mahnısından başqa da yeni layihələr varmı planda, yəni yeni mahnılar olacaq mı? Layihələr var. Bəstəkar mahnıları. Onlar biraz
qabaqdadır. Hə, onlar da hələ ki demək istəmirsən. Yox, onlar hələ demək də tezdir. Yavaş-yavaş, Allahın köməkdə. Mahnı çoxdur oxumağa, həqiqətən çoxdur. Amma yüksək səviyyədə olan mahnıları yəni. Seçim eləmək lazımdır, doğrudan da. Bəzən olur ki, məsələn, müğənniyə nəyəsə təqdim eləyirlər və o heç baxmır ki, bu tutar, tutmaz, yəni fərqinə varmır, oxuyur. Amma məncə hər şeydə seçim olmalıdır. Yəni, bəli, seçim. Öncədən ən azından bilməsən də, öncədən insan əgər sən professional müğənnisənsə, bilməlisən ki, bu tamaşaçı zövqünə oxşaya bilər, yoxsa oxşaya bilməz. Valla elə olub ki, bəzi dostlarımız, yəni, mahnını oxuyublar. Sonra deyirəm ki, sən bu mahnıya fikir vermədin. Deyir, boxdum öyle mahanı, öyle mahanı da. Dedim ki, yox. Repertuar belə doldurmaq məqsədini. Hə, sən bilməmsən də. Heç olmasa bilən adamı apar. Artıq vaxt. Qoy sənə məsləhət versin, amma özünə doğan öyrənsən olsun. Yəni, qıraqda sən vaxtı düz yol göstərməz. Düzdür, sözsüz. Uğura razılıyırıq. Bizim vaxtımız yavaş-yavaş sona çatır. Sonda isə bir ifa ilə təbii ki, yekunlaşdıracaq efirimizi. Çox sağ ol Elvin gəldiyinə görə. Təşəkkür edirik. Mən sizə minnətdaram. Kanal isə rəhbəri başda olmaqla və kollektiv başda olmaqla əziyyət çəkənlərin hər birinə öz minnətdarım. Çox sağ ol, təşəkkürlər. Əziyyətdən halal olsun. Halal xoşun olsun. Biz də tamaşaçılarla sağollaşırıq. Sağ olun, sağ ol qalın. Gəlin həftə mütləq bizi izləməyi unutmayın.